Havalardan bir xəbər var. Məlumata görə hazırda əsən küləklər nisbətən sərinlik gətirəcək. Yaxın 2-3 gün ərzində Bakı və Abşeron yarımadasında hava şəraitinin dəyişkən olacağı, arabir tutulacağı gözlənir. Artıq müşahidə etdiyimiz şimal-qərb küləyi sabah günü ikinci yarısına tədricən mülayimləşəcək. Havanın temperaturu günorta saatlarında 28-33 dərəcə arasında dəyişəcək. Bölgələrimizdə də hava şəraiti əksər rayonda əsasən yağmur səvər şəraiti gözlənir. Lakin gecə saatlarında Böyük və Kiçik Qafqazın bəzi dağlıq ərazilərində şimşək çaxacağı, qısa müddətli az yağış yağacağı ehtimal olunur. Havanın temperaturu mərkəzlərin rayonlarında günorta saatlarında 32-37, dağlıq günorta saatlarında 22-27 dərəcə intervalında dəyişəcək.